robotumuz orada olan yani her bir 4 alternatif enerji kaynağından enerji elde etmeye başardı. Məli, gəlir ki, əgər şagirdlər burada müəyyən yarışlarda iştirak edə bilsələr, artıq onlar beynəlxalq arenaya gedərkən daha təcrübəli, daha güclü ola bilərlər. Çox gözəl bir təcrübə idi. Ölkəmizi uğurla təmsil etdik və inanıram ki, bu bizi və komandamızı Azərbaycanın gələcəkdə digər müxtəlif robotexnologiya olimpiadalarında iştirak etməyə təşviq edir. Force Global keçən ildən biz qoşulmuşuq və keçən ildən başlayan bir yarışma olub. Keçən Washington DC-də keçirilən bu yarışma bu il Mexico City şəhərində keçirilir. Bu il şagirdlər seçərkən bizim menecer Rövşən Zeynalov daha çox robot biliyi üstün olan, belə deyək, bizim robot lab-də işləyən, yüksək nəticələri olan şagirdləri seçməkdə daha çox üstünlük verir onları seçərkən. Komandamız 7 nəfər idi, 1 mentor və 6 şagird. Kapitan Ülvi Musayev, Sinan Süleymanlı, Akşin Yusifzadə, Ali Tağıyev, Cavid Rızay və Adil Ağayev. 3 gün boyunca yarışımız oldu. Biz artıq yarışa gedəcəyimizi qərarlaşdırdıqdan sonra təxmini bir ay əvvəl hazırlaşmağa başladıq. 2 həftə içində təxmini robotumuz hazır idi. Robotun əsas funksiyası verilən sahədə kubikləri, qutuları yığıb müəyyən verilmiş əraziyə daşımaq və külək və günəş enerjisindən müəyyən qədər xal aldı edib rəqib komandadan fərqlənməkdir. İlk günlərdə yarışımız uğurlu keçdi, hətta biz ilk 4 yarışda 20-liyə kimi qalxmışdıq, sadəcə sonradan müəyyən problemlərlə üzləşdik. Robotumuz sahədə müəyyən çətinliklərlə üzləşdi. Fikirləşirik gələn dəfə, yəni hər hansı bir yarışa qatılsaq və ya qatılanlara tövsiyəmiz olardı ki, yarışdan bir neçə müddət əvvələ qədər robotu hazırlamış olsunlar və müxtəlif test eləsinlər. Çünki hər halda bir problemlə çıxacaq və onu həlləmək lazımdır. Orada elə komandalar var idi ki, hansı ki biz bir robotla hazırlaşmışdıqsa, onlar 4-5 robot almışdılar və fərqli-fərqli robotlar düzəldib, əvvəl onları yarışdırıb ən mükəmməlini seçib gətirmişlər. Yəni, çox daha profesional hazırlıqlar gördük biz orada. Yəni, mənə elə gəlir ki, Azərbaycanda daha çox STEM üzrə fəaliyyət göstərən məktəblər yaradılmalıdır və ya məktəblərin daxilində bu sistemdə şagirdlərə kömək edə biləcək bir sistem yaradılmalıdır. Buna özəl məktəblərdə, dövlət məktəblərində göstərmək olar və mənə elə gəlir ki, əgər şagirdlər burada müəyyən yarışlarda iştirak edə bilsələr, artıq onlar beynəlxalq arenaya gedərkən daha təcrübəli, daha güclü ola bilərlər.